Abşeron rayon polis idarəsinin dövlət yol polisi şöbəsində əməkdaşları tərəfindən ictimai nəqliyyatda tibbi maskadan istifadə etməyən şəxslərin aşırı edilməsi istiqamətində növbəti nəzarət profilaktik tədbirlər həyata keçirilib. Tədbir zamanı ictimai nəqliyyatdan istifadə edən sərnişinlərlə izah edici söhbətlər aparılıb. Polislər onları ictimai nəqliyyatda olan zaman tənəffüs yollarını qoruyan fərdi vasitələrdən, yəni maskalardan istifadə zamanı zərurliyi barədə məlumatlandırılıblar. Profilaktik tədbir zamanı ictimai nəqliyyat vasitələrinin maskadan istifadə etməyən sərnişinlər və sürücülər polis əməkdaşları tərəfindən müəyyən edilib. Tibbi maskadan istifadə etməyən şəxslər avtobusdan düşürülüb, onlar barəsində inzibati tədbirlər görülüb. Siz takmırsa biz necə sərnişinlərə deyə bilərik ki, takın? Nazirlər Kabinetinin qərarı var da, birisi də zəhmət olmasa şəxsiyyət vərəqəsini təqdim edin. Bilirsiniz ki, ölkəmizdə hal-hazırda pandemiya şəraitidir. Nazirlər Kabinetinin qərarı var. Ümumi istifadə olan nəqliyyat vasitəsində qapalı məkanlarda tibbi maskadan istifadə olunmalıdır. 211-ci maddə ilə inzibati protokol yazılacaq. Maskadan istifadə edirsiniz. Hürmət vətəndaş, bilmirsiniz, bir ildən çoxdur Azərbaycan Respublikası pandemiyaya qarşı mübarizə aparır. Yol hərəkəti haqqında qanun 32-ci maddəsində inzibati xətalar məcəlləsində 327.2 əsasən sürücü qarşı tərəfin yoluna çıxmaqda ötmə əməliyyatı edir. Ona görə də sürücüyə 60 manat 3 bal məbləğində cərimə yazılacaq. Profilaktik tədbirlər zamanı taksilərdə şəffaf ara kəsmələr quraşdırmayan sürücülər eləcə də avtomobilin ön oturacağında əyləşən və tibbi maskadan istifadə etməyən sərnişinlər barədə də qanuna uyğun tədbirlər görülüb. Saray-Sumqayıt yolunda COVID-19 ilə bağlı reydlərimiz davam edir və 17 nəfər sərnişinlərə tibbi maskadan istifadə etmədiyi üçün 211.2-ci maddəsinə əsasən inzibati protokol tədbirlidir və reydlərimiz davam edir. Qeyd edək ki, Abşeron rayonu ərazisində karantin qaydalarına əməl olunması nəzarəti gücləndirmək məqsədi ilə bu kimi reydlər mütəmadi olaraq həyata keçiriləcək. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.